arada mən sponsorlarımıza təşəkkür etməliyəm. Uşaq İnkişaf Mərkəzi haqqında sizə məlumat verim. Uşaq İnkişaf Mərkəzinə müraciət edə bilər. Xüsusilə o valideynlər ki, onların övladlarında autizmlə bağlı bir problem var. Uşaq İnkişaf Mərkəzi, Ber David Mərkəzinin İsraildə yerləşən belə bir məşhur mərkəz var. O mərkəzin Azərbaycanda açılan filialıdır. Və telefon nömrəsini diqqətinizə çatdırıram. 055-627-3770 autizm. Serebral iflic, müxtəlif nevroloji xəstəliklər, əqli gerilik, nitq geriliyi, kəkələmə, bütün bu problemləri aradan qaldırmaq üçün David Eyxel və Yosifa Eyxel sizə yaxından kömək edə bilər. Qısa bir video çarxımız var. Gəlin o video çarxı sizinlə bərabər izləyək. İstedadların yarışı Solo Star. Ребенок стал... Какие были улучшения после первого посещения? До визита он мало реагировал на окружающих. Он был сам по себе, не общался, мало смотрел на окружающих, сложно было завладеть его вниманием. После посещения первого в прошлом году основной плюс для меня то, что он стал реагировать на окружающих. То есть в качестве примера ему можно было показывать, как одеваться, как чистить зубы. Он отворачивался. После посещения все изменилось. Начали ощущать, наверное, года в два, в три. Но знаете, когда обращаешься к врачам, говорят, все нормально, сейчас все дети поздно начинают разговаривать, тем более у вас мальчик, ничего страшного, ничего страшного. Сейчас он все понимает, что ему говорится. Проблема заставить его что-то выполнять. Вот нет стимулов. Он как-то привык, что за все это время мы помогали ему одеваться, выполнять все функции. Он не хочет напрягаться. Я понимаю, что основной вклад в развитие ребенка – это Юсефа. Но здесь же есть еще специалисты, которые занимаются с ребенком. Это тоже, я думаю, дает какой-то положительный эффект. Смена обстановки дает положительный эффект. Новые впечатления. Родители, если вы видите, что ваш ребенок... Valideynlərin nəzərinə çatdırıram ki, əgər sizin övladınızın artıq 5 yaşı var və o hələ də danışmırsa və ya tam danışmırsa, onun danışacağını gözləməyin. Düşünməyin ki, babası da, əmsi də 5 yaşına dək danışmayıb və uşaq onlara oxşuyub. Əgər bizim indiki müasir dövrdə uşaq 4-5 yaşına dək danışmırsa, 99% o uşaqda ciddi problemlər var. Gözləmək lazım deyil. Çünki siz gözləməklə və ümid etməklə o uşaq danışmayacaq, inkişaf etməyəcək. Siz heç nə etməsəniz, o elə bu cürdə qalacaq. 15 yaşa çatanda yenə 5 yaşındakı uşaq kimi olacaq. Və onda siz özünüzə bağışlamayacaqsınız ki, vaxtında nəsə edə bilərdim, amma etmədim. Вы могли что-то сделать и не сделали.